Sıradakı sujetimizin qəhrəmanı daim öz valideynlərinin dəstəyini hiss edib. 15 yaşından gəzmə qabiliyyətini itirən Əhməd Heydərov bir çox gəzə bilənlərdən daha əzimli, daha həyatsevər və daha çox cəmiyyətə xeyir verir. 25 yaşını təzəcə qeyd edən Əhməd Heydərov 10 ilə yaxındır ki, ayaq üstə dayana bilmir. Amma həm də dayanır deyə bilərik. Qəfil kliniki ölüm vəziyyətindən sonra iliyindən nümunə götürülərkən məlum olur ki, beyninə qan sızıb. Hərəkətsiz olduğu üçün ilk olaraq valideynlərinin iradəsi. Sonradan isə özünün əzmi ilə o özünü müalicəyə başlayır. Mənim əllərim də ikisi də belə idi, qatdalı idi. Açılmırdı. Anamla atam güclə açırdılar ki, ikisi də belə meçestra iynə vursun. Həm də ki, barmaqlarım belə yumruq oydu, açılmırdı. Otura bilmirdim, danışmam çox pis idi. Sonra boynumu tuta bilmirdim, düşürdü boynum. Neçə illərdir də idman eləyə, əllərimi açdım, belə taxta bağlayırdılar ki, əlim açıq qalsın belə. Elə isə sual yaranır. İdmanı atmadığı halda nə üçün Əhməd addım ata bilmir? Anası Səadət Nağyeva deyir ki, tamamilə hərəkətsiz olduğu vaxtlarda da ümitsizləşməyə qoymamışıq. Sonradan da həm biz, həm də özü mümkün olan hər şeyi edib. Dostları hədiyə kimi idman alətləri alıb. Neçə illik idmanın nəticəsi olaraq bugün əli klaviaturaya çatır. Bəzilərinin iş tapmadığı üçün giləyləndiyi halda o iki saytı birdən idarə edir. Hətta bərpa mərkəzlərində də olub. Ancaq burada bel əzəllərini möhkəmləndirə biləcək avadanlıq yoxdur. Almaniyada maraqlanıb, deyir ki, 3 kurs, heç olmasa 3 kurs, 4 kurs müalicə götürsə, o ayağa qalxa bilər. Ümid var, 90-100% ümidi var. Əhməd bir gündə olsun işsiz qala bilmir. Özü deyir ki, məni saxlayan işdir. Xalça Müzeyinin saytı ilə yanaşı, həm də ölkənin nüfuzlu informasiya portallarından birinin moderatorluğunu həyata keçirir. Son illərə qədər Alpinizm Federasiyası ilə əməkdaşlıq edib. Rəsmi sənədləri və xəbərləri müxtəlif dillərə tərcümə edib. İndi özü üçün pul yığır. Çünki müalicəsi ancaq xaricdədir. 2 il bundan öncə bir attım, iki attım atmışam, yəni paralel qollar var, ondan tutulub da güclə də olsa atmışam, yəni sürtdüyə eləmişəm, beynə puls vermişəm, gedib də biraz. Bu yaş da getdikcə elədir ki, həm sümük bərkir, həm də ki, əzələ lap zəifləyir. Onunla söhbətdən hiss etdik ki, o qələbə çalacaq, ayağa qalxacaq, çünki bu mübarizlik onun xislətində var.